Biz danışıqlar masasında prinsipiallıq göstərərək eyni zamanda güclü ordu yaradırdıq. Bütün bu 17 il ərzində bizim əsas büdcə xərclərimiz hərbi xərclər olmuşdur. Biz istədiyimizə nail olduq. Ordunun döyüş qabiliyyəti möhkəmləndi, yüksəldi. Ordumuz müasir silah-sursat texnika ilə təchiz edildi. Axaraz xəbər verir ki, bunu hərbi qənimətlər parkı ilə təchizliqdən sonra Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyevin təltif olunan hərbi qulluqçularla görüşündə deyib: "Biz bir ölkədən asılı olmamaq üçün bu texnikanı bir çox mənbələrdən almışıq. Buna nail olmaq üçün gərək sənin tərəfdaş ölkələrlə sıx əlaqələrin olsun. Çünki silah bazarı çox həssasdır. Burada ancaq kommersiya, biznes maraqları hər şeyi həll etmir. Siyasi məsələlər hər şeyi həll edir. Biz tərəfdaş ölkələrdən Elə texnika, elə silahlar almışıq ki, əgər bir mənbədən olan texnikaya bir şey olarsa, bizim ehtiyat imkanlarımız var və ikinci Qarabağ müharibəsi bunu göstərdi. Prezident bildirib